Bir neçə gün öncə ölkəmizə qarşı bir neçə erməni ailəsi iddia qaldırmışdı. O iddia üzrə təəssüf ki, bizim ölkəmiz bir iş uduzdu. Bizim milli qəhrəman Çingiz Qurbanovun işi ilə əlaqədar idi və mən o işi dünən oxudum. Təəssüf ki, Avropa Məhkəməsi ölkəmizə qarşı qərarlar çıxaranda bəzən siyasi mövqədən də çıxış eləyir. Ermənistan 30 ildən çoxdur bizlə müharibə aparır. Minlərlə şəhidimiz var, qazilərimiz var və heç də hər bir halda Avropa Məhkəməsi bizim ölkəmizin xeyrinə qərar çıxatmır. Yəni, konkret bu işdə Avropa Məhkəməsi istinad eləmişdi ki, demək, Azərbaycan Prokuraturası tərəfindən aparılan araşdırma səmərəli olmamışdı. Və buna sübut olaraq göstərir ki, dindirilən şahidlərin ifadələri demək olar ki, üst-üstə düşür. Hətta hərif səhvləri cümlə quruluşuna görə də belə çıxır ki, müstəntiq şahidləri dindirərkən elə onların birini dindirib, digərlərini copy-paste eləyib yazıb. Yəni, Avropa Məhkəməsinin qeyd elədiyi budur. Və ona görə də mən sizlərə müraciət edirəm ki, hər hansı bir pozuntunu sənədləşdirəndə, rəsmiləşdirəndə çox diqqətli olun. Heç vaxt düşünməyin ki, bu sənəd haralara gedib çıxacaq, nə vaxt gedib çıxacaq. Düzdür, Avropa Məhkəməsi çevik bir qurum deyil. Orada qərarın çıxarılması 3 il, 5 il, bəzən daha çox vaxt alır. Amma niyə biz onlara belə bir əsas verək ki, ölkəmizə qarşı qərar çıxatsınlar və bu boyda sizlərin, bizlərin seçicilərdə keçirdiyimiz əziyyətin müqabilində bizim əlimizdə uduzulmuş işlərin sayı artsın.